Bələdiyyə seçkisində iştirak etmək istəyən namizəd imzaları toplayır, MSK-ya təqdim edir, imzalar yoxlanır və sonra namizədliyin qeydə alınıb alınmamağı müəyyənləşir. Bundan sonra qeydə alınan namizədin əsas işi təşviqat kampaniyası başlayır. O, öz posterlərini yapışdırmalı, flyerlərini paylamalı, seçicilərlə görüşlər keçirməlidir. Konkretləşdirsək, öz platformasını təqdim etməlidir. Bu proses necə baş verir? Tax ki, keçdiniz bələdiyyədə, ondan sonra üzvlə çox gözəl. İndi müasir zamandır, gənclər əlbəttə ki, irəlində olmalıdır, sabahdır gənclər. Bir çox məsələlər var, hansına ki, baxılmır, əfsuslar olsun. Yəni ki, bu necə sizinlə əlaqə saxlamaq olar? İcazə versəyiniz göstərək. Burada mənim sosial şəbəkəmin adı qeyd olunur. Ayxan Mehdizadı, Facebook. Facebook ünvanından mənə şəxsi mesaj yaza bilərsiniz. Hər hansı irad, təklif və yaxud hər hansı bir məsələ ilə bağlı mənim Facebookumda mesaj yaza bilərsiniz. Nə olsun? Çox gözəl. Çox gözəl. Dekabrın 20-ci siz seçkilərdə gözləyir inşallah. Ən yaxın məntəqə məktəb 214 sayı. Bilirəm. Burada böyrümüzdədir. O burada iradlar var ki, sən tək oyla bacaraq. Biz tək olmayacaq orada. Mənim yanımda siz olacaqsınız, sizin kimi vətəndaşlar olacaq. Yazın mənə, Ayxan, mən getdim seçkiyə sənə səs verdim. Bu işləri gör, mənim səsimi doğrult. Məndən tələb edin. Tələb edin, mən də hesabatımı sizə verim. İradlarınızı bildirin, iradlarınızı deyin, təkliflərinizi tətbiq edin. Seçkilərdə siyasi partiyə və ya blok şəklində iştirak edəndə isə namizədlərin televiziya və ya radioda pulsuz efir vaxtından istifadə etmək şansı olur. Lakin bu, o qədər də asan başa gəlmir. Pulsuz efir vaxtı almaq üçün bələdiyyə namizədlərinin sayı 3-də 1-i ötməlidir və yaxud da 3-də 1 qədər olmalıdır. Lakin təəssüflər olsun ki, bir çox əngəllər, süni əngəllər törədildi bizim namizədlərimizə, namizədlərin qeydə alınması prosesində və biz həmin o 3-də 1 məsələsini yerinə yetirə bilmədik. Təqdim elədiyimiz 900 namizəddən yalnız və yalnız 150-dən bir qədər yuxarı sayda namizədimiz qeydə alındı. Lakin bu bizi öz belə deyək, məqsədimizdən geri salmır. Pulsuz efir vaxtı almasaq da, qazanmasaq da çalışırıq internet televiziyaları vasitəsilə və yaxud da insanlarla canlı ünsiyyət vasitəsilə çalışırıq ki, təbliğatımızı quraq, özümüzü tanıdaq və vətəndaşlara faydalı olacağımıza inandıraq ki, onların səsini ala bilək. 2 gün sonra Azərbaycanda bələdiyyə seçkiləri keçiriləcək. Hansı namizədə səs verəcəyini dəqiqləşdirmisən?